Monitorinqlərlə Lənkəran rayon bir sayılı ərazi üzrə Ekologiya və Təbii Sərvətlər Şöbəsinin əməkdaşları tərəfindən Cənub regionunda da keçirilir. Reydlər qruplar şəklində bölgənin zəvvar ovçular təsərrüfatı, qumbaşı və digər ərazilərində günün müxtəlif vaxtlarında, habelə gecə saatlarında təşkil edilib. Reydlərin nəticəsi olaraq 25 ədəd çöl quşu zərərsizləşdirilmiş, müvafiq qaydada aktlar tərtib olunmuş, baytarlıq idarəsinin əməkdaşları ilə birgə yandırılmışdır. Brakonyerlər qanunsuz ov edən şəxslərdən 3 ədəd silah götürülərək qanuna müvafiq qaydada rayon polis şöbəsinə təhvil verilmişdir. Müsahibimizin bildirdiyinə görə həmin şəxslər idarə əməkdaşlarını tanıdığından silahları ataraq ərazidən uzaqlaşıblar. Hal-hazırda həmin şəxslərin tapılıb hüquq mühafizə orqanlarına təhvil verilməsi istiqamətində işlər aparılır. Ovçuluq haqqında qanunun tələblərini pozan şəxslər barəsində inzibati qaydada inzibati xətalar məcəlləsinin müvafiq maddəsinə əsasən tədbirlər həyata keçiriləcək. Azərbaycan Respublikası inzibati xətalar məcəlləsinin 111.2-ci maddəsinə əsasən 1000 manatdan 2000 manata qədər cərimələnirlər. Həmin quşların sayına görə təbiətə dəymiş ziyan hesablanaraq müvafiq qaydada o da həmin şəxsdən tələb olunur. Respublika ərazisində qanunsuz ov hallarının qarşısını almaq məqsədi ilə şöbənin əməkdaşları tərəfindən reydlər davam etdirilir. Aytən Sakitqızı, Rafaim Qüdrətov, İcran Şükürov, Lənkəran.